Sumqayıtda kütləvi dava ölümlə nəticələnib. AP-nin yerli bürosunun məlumatına görə, hadisə axşam saatlarında şəhərin 10-cu mikrorayon Adranın ərazisində yerləşən parkda olub. Belə ki, bir neçə nəfər arasında düşən kütləvi dava zamanı 3 nəfər bıçaqlanıb. 1988-ci il təvəllüdlü Qasımov Zəhraq Vəli oğlu ölüb. Onun qardaşı 1989-cu il təvəllüdlü Qasimov Tofiq isə yaralanıb. bıçaq yarasından ölən digər şəxsi isə 1989-cu il təvəllüdlü Rəhimov Namiq Tahir oğludur.